Bu il yumuşaq qış müşahidə edilməkdədir. İqlim dəyişmələri nəticəsində Azərbaycanda qış ayları daha mülayim keçir, şaxtalı günlərin sayı azalır. Bunu Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentinin direktoru Umayra Tağıyeva bildirib. Onun sözlərinə görə, çox illik normaya əsasən Bakıda yanvar ayında şaxtalı günlərin orta çox illik sayı 6-dır. Lakin bu qış hələ ki şaxta qeydə alınmayıb. Yalnız yanvarın 25-də havanın temperaturu 0 dərəcəyə yaxınlaşıb. 2020-ci ilin yanvar ayında orta aylıq temperatur iqlim normasından 1,6 dərəcə yüksək olub. Ən isti gün isə yanvarın 23-də olub və havanın temperaturu müsbət 12,3 dərəcəyə dək yüksəlib, lakin rekord göstərici qeydə alınmayıb.